Qubanın ən böyük yaşayış məntəqələrindən biri illərdir içməli su problemi yaşayır. Əslində, hər bir sakinin həyətində su var, lakin buna su demək olarsa, evlərə gələn su xəstəlikdən başqa bir şey deyil. Nə məişətdə, nə də təsərrüfatda istifadəyə yararlıdır. Bunun içində şəxsən məndən başqa hər şey var. Valla, bu su, dəhşət bir su. Qubanın Alpan kəndinin sakinləri artıq 4 ildir ki, içməli su problemindən əziyyət çəkir. Kəndin içməli su ilə təminatının yaxşılaşdırılması ilə bağlı çoxsaylı müraciətlərdən sonra Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən layihə həyata keçirilib. Lakin sakinlərin bu sevinci çox çəkməyib, çünki kranlardan gələn su palçıqlı olub. Həmin süzgəclərimizi də üzümüz elədiyimiz, üz zəhmətimizlə düzü boşluğumuz bu süzgəcləri də çıxartdılar. Qalan yerdən də bərbad vəziyyətə saldılar. Hal-hazırda indi birbaşa çayın suyu gelir xəttə. Gərək kəndindən, Uzunbeşə kəndinə, Gərək kəndindən arasında kaptajımız var. Ged baxın, oradan gələn su var. Bütün Susay kəndinin, yuxarı kənddən, bütün Çirkab suları oradadır. 4000-ə yaxın sakin indi içməli suyu 1001 əziyyətlə qonşu kəndlərdən gətirirlər. Özümüz içmək üçün yuxarıdan bulaq suundan gətiririk. 10 gündən bir, 5 gündən bir gidirik maşınlarımızla 5 maun mavarıq. Süzgəclər üz keyfiyyətini itirdi, süzülmədi. Hemen ambara su birbaşa axar su daxil olaraq kənddəki mövcud ambara verildi və əhali axar sudan içməyə başladı. Hal-hazırda kənd əhalisinin içdiyi su axar sudur. Heç bir təmizlənmədən və filtrdən keçirilmədən əhaliyə verilir. 2019-cu ildə Alpan kəndinin İçmə suyunda, mənbəyində problem yarandığı üçün yeni kaptaj qurulmuşdu. Kaptaj Azərsu tərəfindən qurulmuşdu. Kaptajdan sonra kəndə gələn boru, bir də kəndin daxilində olan şəbəkə istismara yararsız aldı. Ona görə bulanıqlıq orada qalxır. Emin Vaqifoğlu, Nüşabə Hidayət qızı, Space Xəbər Quba.